Yine Cihan Mermin'le adeten gördüz burada oturup düzeltirdim. Bütün konferanslarda benim çıkışım hazır olur, çıkışımdan belki bir 10-15 dakika evvel. Ona göre de öz kompüterimden çıktım. Ama burada vaxtam silebilmedim onu. Şagirdin narahatı, o pisi, yaxşısı olabilmedi. Müəllim təyinatı müəllim olan. Bütün cür kategoriyalı şagirdlerle işlemeyi bacarmalıdır. Onlardan şikayet etmek lazım değil. Ama düzgün işlemeyin de birinci yolu, bir nömrəli işi onları sevmekten geçirir. Sən sevgi göstermeyeceksen ise, şagird senin onu sevdiğini, insan kimi kabul ettiğini duymayacaksa, heç bir ünsiyyət alınmayacak. Ünsiyyət alınmayacaksa da ardından danışmaya değmez. Yaxşı xəbər budur ki, bizim təhsilimizdə təhsil sistemi nə qədər standartlaşdırmağa çalışsa da istedadlı uşaqlar yaranır, çıxır və şükür Allah'a ki, istedadlı uşaqlarımız dünyanın müxtəlif ölkələrində təhsil alırlar və əksəriyyəti də olmasa bir qismi vətənə qayıdır və vətəndaşlıq borclarını burada yerinə yetirirlər. Məsələ burasındadır ki, biz təhsilin keyfiyyəti dalıcan qaçıb şəxsiyyət keyfiyyətlərini unuduruqsa, o yaxşı hazırladığımız şagirdlər böyük əksəriyyəti. Xaricdə təhsil alır, xarici ölkələrdə yaxşı iş təklifləri alır. Çoxlu nümunələr göstərə bilərəm. Hətta ölkələrin statistikasını aparmışam. Biz bugün o savadlı şagirdləri yetişdiririk. Onların çoxusu sonra xaricdə işləyir. Xaricin iqtisadiyyatını, onların potensialını inkişaf etdirməyə xidmət edirlər. Bizə yox. Ona görə nə qədər mühümdür, məndən əvvəlki çıxışçıların deyil, 2000-də dəyər sistemini formalaşdırmaq ki, hər bir kəs öz vətəni qarşısında borcunu, mənəvi borcunu hiss eləsin və vətəni üçün nələr seçsin. Mən, bəli, başlayanda nağıldan başladım və təxəyyüldən danışdım. Gələcəyin məktəbi təxəyyül məktəbidir. Rəhmətli Əbdülərzadə deyildi. Biz hələ təfəkkür məktəbi, hafizə məktəbindən təfəkkürə keçirik. Cəmaat təfəkkürdən təxəyyülə keçir. Sabirin bir şeiri var. Allah rəhmət eləsin. Əcnəbi göydə balonlarda gəzir. Biz hələ avtomobil minməyiriz. İndiki dövrümüzdə də, baxın görün, bütün bu biraz bir faza geri qalmağımız əlbəttə bizim üçün həyəcan təbirini çalan bir məqamdır. Amma bunun da yükü biz müəllimlərin üzərindədir. Mən təxəyyüllə bağlı, baxın, bir dənə məsələ deyəcəm sizə. Saatimi görürəm, artıq dayandırdım, 21 dəqiqəm tamam oldu. Bir nümunə göstərdim ki, bir məsələ var, ikinci sinifin məsələsidir. Mən onu riyaziyyat auditoriyasında, riyaziyyat müəllimlərinin auditoriyasında belə deyirəm. Amma onu eləyən çox az adam olur. Məsələnin adı 2 qəpik məsələsi qoymuşam. İki qardaş olur, hər ikisinin pulu var. Gedirlər top almağa. Birinin 2 qəpiyi çatmır. Özünə ayrıca top alsın. Birinin 10 qəpiyi çatmır. Özünə ayrıca top almağa. Pullarını birləşdirirlər. Yenə də top almağa pulları çatmır. Bu topun qiyməti neçədir? Baxın, bir neçə məsələ deyəcəm. Bizim təhsilimiz reaktiv düşüncə formalaşdırır. Bunu repetitor yaxşı müəllimlər belə eləyə bilmir. Amma əslində ikinci sinifin məsələsidir. Niyə? Çünki biz öyrəşmişik, verilir bu, tap bunu. Həyat isə bizdən qarşımızda, həmişə fərqli. Təfəkkürün 5 dövrü var, 5 mərhələ dövrü var. Biz ancaq onun 3-ünü onu da formal şəkildə veririk. Harada görmüşsünüz ki, sizə gəlib deyilsin ki, verilib bu, tapmaq lazımdır bunu. Hələ birinci problemin nədə olduğunu dərk etmək lazımdır. Situasiyanın özündən başa çıxmaq lazımdır. Həyat həmişə mürəkkəb məsələlər qoyur. Əgər həyat bizə həmişə mürəkkəb başqa tipdə, başqa formatda məsələ qoyursa, biz nə üçün kimyada, fizikada, biologiyada eyni tip məsələləri veririk? Verilir bu, tap bunu. Bu təhsilimizin çox böyük bir sualıdır. Maraqlı məsələlər çoxdur. Mən səni öldürəcəm məsələsi son dərəcə maraqlı bir məsələdir. Çox auditoriyada demişəm, hamı elə bilir ki, bunun həlli yoxdur. Amma nə qədər sadə bir həlli olduğunu gördük də. Amma niyə də bizim insanlar onu tapa bilmir? Burada bir sual da mən o xaricdə auditoriyada verdim. Deyir ki, əslində o sual verilib. Dünyanın ən məşhur universitetlərinin adını çəkməyəcəm. Çünki son zaman əvvəl çəkirdim, sonra